Anamla xoş gəldiniz, mən Madam Sendir. Bu günləri yeni 2 dənə Hot Wheels-ım var və bunları da sizlərə tanış edəcəm. Və mənim də ən sevdiyim bir dənə Hot Wheels maşınım var. Onu da mənim əlbəttə ki dostum verib. Onun adı Elmirdir, yəni o da mənim kanalıma da abunə olub. Yəni bu maşın ən sevdiyim maşındır və bu günlərdə bunlar atacaq. Birinci bir başlayaq. Bunlar Camaro. Bu, elə bir ki, bu logonundan bilmirəm. Buna bu elə bir ki, üçüncüsüdür. Açaq. Aha. Bu, cəbəx. Amma bunları açmaq biraz problemli olur. Yəni, biraz yaxşı asıla bilmirlər. Asıldı. İndi bu artıq mənim kolleksiyamdakı 1-2 3-cü kamaradır. 3 tane kamaram var, amma ən gözəli də budur. Yəni, bu şey idi, təzə kamara. Yəni, bunlara yəni Hot Wheels maşınları mənə elə gəlir ki, yəni sizlər də deyəsən elə gəlir. Hot Wheels maşınlarına belə baxırsan, yəni elə-belə görsən, elə amma mən açdım bunu, süper deyim. Yəni sən başçı, yəni başçıların olsan. Bunu qoyuruq bir qırağa və keçirik bu maşınımıza. Bu da gözəl ağ zebra oxşatdım əvvəl. Zebroid qoydum sonunda. Bu maşınımda zebroid. Yəni, ad da qoyuram, yəni, bütün maşınlarına zebrot qoymuram, əlbəsə ki. Bunlar da King Card-ı, yəni, kral maşın. Bəzilərini ingiliscə qoymuşam, bəzilərini adar bədən. Açıl! Buradan açılmaq olur, amma burada boşluqdan, yəni, gəzə özməsin. Allah, işlə. Ova. Axın bunu. Süper deyəm. Özbə bənim şeyin təkərlərimizdə. Mənə elə gəldi ki, qobaq təkər baxı təkərdən biraz böyüdü. Yox, bu eynə böyüdürlər yükəyədə dur. Amma kanal yaxşıları. Axın bunu. Siz axşatdırsa yorumlarda yazın. Möhtəşəm üçlü. İndi bunların adlarını deyəcəm sizlərə. Bunun adı Truck Reaper Hot Wheels 2017. Malayziyadadır bu. Bu Camaro olacaq. Camaro 2018 Camaro CS. Malayziyadadır. İki də Malayziyadadır. Bu da Lamborghini Huracan. Bu da Malayziya. İstəyə Malayziyada istəyə salınmaq da. Yaxşı maşınlardır, yəni ikisində spoileri var da, bunki biraz şeydir. Amma, yəni, mən birdən maşınım var ki, o ən böyük spoilerlidir, bu da bu da. Bunda təzədir. Bu spoilerlər. Amma, yəni, bir dənə şey var ki, bunda sonra qaynat. Bir dənə şey var. Yəni, bax. Bu da elektriklə işləyir, yəni. Yəni, təzə fotoğraflarım da var. Sizin görmədiyiniz. Onların da videosunu, yəni təzə fotoğraflarının da videosunu istəyirsinizsə, like atmağı və yorumlarda yazmağı da unutmayın. Yəni, mənim kolleksiyamın ən sevdiyi maşınları bu üçlüdür. Neyse, bunları da biləcək. Aşağılar, biz bir videonun yenə sonuna gəldik. Kanalıma abunə olmağı və videolarımı like etməyi unutmayın. Sağ olun.